Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarının işğaldan azad edildikdən sonra inkişafını göstərən video təqdim olunub. Videoda bu rayonlar ərazisində işğal illərində törədilmiş dağıntılar və azadlığına qovuşan bu yerlərin son 3 ildəki inkişaf dinamikası əks olunub. Videoda sözü gedən ərazilərdə aparılan bütün işlərdə BMT-nin dayanıqlı inkişaf məqsədlərinə nail olunmasının əsas götürüldüyü vurğulanır.